Hər vaxtınız xeyir, Real İntervyudasınız. İyunun içində Rusiya Federasiyasının təşəbbüsü ilə Ermənistan işğal dövründə Füzuli və Zəngilan rayonlarında bastırdığı təqribən 92 min tank və piyada əleyhinə minalara dair xəritələri Azərbaycan tərəfinə təqdim edib. Humanist addım olaraq Azərbaycan tərəfi də məhkəmənin hökümü və azadlıqdan məhrum edilmiş Təyin edilən cəza müddəti bitmiş 15 nəfər erməni əsilli şəxslərin Ermənistana təhvil verilməsini təmin edib. Ermənistanın mina xəritəsinin verilməsinə dair sualları hərbi ekspert Ruslan İmamquliyevlə birlikdə müzakirə edəcək. Xoş gördük Ruslan müəllim. Xoş gördük sən. Ruslan müəllim, mənəcə istəyərdim, mina xəritələrinin verilməsinin hərbi əhəmiyyətindən danışaq, buyurun. Bundan sonra, yəni ümumiyyətlə, o sahələrin təmizlənməsi üçün uzun illərə ehtiyac olacaq o mənalanmış xəritənin verməsi bu məmunu sadəcə informasiya yönüdür. Amma daha sonra bu informasianın bir dəqiqləşdirilməsi lazımdır. Ki həqiqətən də verilən xəritələr nə dərəcə düzgün verilib və verilən xəritələr əsasında da əhəmiyyətlik dərəcəsi müəyyənləşdirilməlidir. Və bundan sonra biz deyə bilərik ki, bəli, onların verdiyi mənalanmış xəritələrin bizə nə dərəcə faydası oldu və nə qədər də o xəritələr verilmiş olsa belə Yenidə iqtisadi olaraq orada bizim resurslarımız sərf olunacaq, zaman sərf olunacaq, mütəxəssislərimizi işlətməlidir. Bunu zaman göstərir. Hə. E, necə e, ümumiyyətlə bunun e, belə deyək, diplomatik tərəflərini necə izah eləyə bilərsiniz? Bunun diplomatik uğuru nəden ibarətdir, məsələn? Məsələ burada elə məsələnin əsas əhəmiyəti budur ki, bunlar bu gün onların o mina xəritələrini verməsi bu bizim bir siyasi sahədə diplomatik uğurumuzdur və eyni zamanda informasiya mərhələsindəki bir uğurumuzdur dəvamlı olaraq məs medianın bu məsələləri əks etdirməsi və e, eyni şəkildə siyasi arenada bizim tələb etməyimiz e, bu bizim bir uğurumuzdur. Və e, bu uğuru təbii ki, iqtisadi bir faydaya çevirmək lazımdır e, bu günləri. Bu günləri əgər Erməni e, Ermənistan dırnaqarasıda Ermənistan Respublikası və dırnaqarası Ermənistan ordusu tərəfindən bastırılmış mina xəritələrinə görə verirsə Yəni demək ki, ciddi şəkildə siyasi sahədə sıxışdırılıblar. Və e, bu bunun nəticəsidir ki, artıq onlar ard-arda bu minalanmış ərazilərin xəritələrini verirlər. Çünki mərkəzdə bir təzminat məsələləri var və bu minalanmış sahələrin xəritələrini verməməsi onların təzminatını da bir o qədər dağırlaşdıracaqdır. Çünki beynəlxalq konvensiyalara uyğun olaraq birinci ilk öncə o minaların ora basdırılması bir xəta idi. Hansı ki, ərazimizi zaten qanuni olaraq zəbt etmələri və ora minaların basdırılması və bu da azmış kimi, hətta o əraziləri tərk etdikdən sonra da mina basdırmaq üçün təşəbbüslər etmiş olması və bir şəkildə siyasi sahədə bizim bu uğurlarımızın nəticəsidir ki, bu gün onlar artıq məcbur qalıb bu xəritələri bizə təhvil verirlər. Necə düşünürsüz? Ümumiyyətlə bu xəritələrin verilməsinin davamı gələ bilərmi? Bölgə xəritələrinin verməsi davamı gələ bilərmi, yox davamı gələcək. Bu gün regionda həm bunu biz 4 ayaq olaraq strateji olaraq im qiymətləndirsək, istər diplomatik olaraq, istər informasiya, istər hərbi, istər də iqtisadi sahədəki biz uğurlarımız var. Və bu uğurların nəticəsi olaraq Ermənistan bu gün bölgədə demək olar ki, təklənib. Çünki ortaq həm Rusiya ilə Türkiyə ilə, region dövlətləri, hətta İranla bərabər razılığa gəlinmiş şəkildə bu Zəngəzur dəhlizinin açılması məsələsi bu məsələsi var və torpaqların 30 il qanunsuz olaraq işğalda tutulması və bu işğal dövründən sonra Azərbaycanın Ermənistanə etdiyi və əşkilləri bütün dünyaya diplomatik olaraq bütün dünyaya artıq bəyan etmə imkanları və qabiliyyətləri artıq məlumdur. Bu Azərbaycan deyərdim ki, 90-lı illərdəki imkanları tamam bir başqadır. Bugünkü imkanları başqadır. Bu günləri rahatlıqla Azərbaycan hər bir informasiyanı bütün dünyaya çatdıra bilir və burada heç bir dini, siyasi ayirm etmədən çatdıra bilir və rahatlıqla tərəfdarlar toplaya bilir. Və məs müharibədən sonra bir sıra beynəlxalq yarışlarda bu bizdə keçirilmiş olması və bu təbii ki Ermənistanı təşvishə salır və bu gün regionda deyil, dünyada təklənmiş vəziyyətdədir. Və bütün dünyada Ermənistan artıq terrorist bir dövlət olaraq tanınır və bu, bu məs bizim döyüm e, bu e, vətən müharibəsindən sonraki uğurumuzdan sonra ki biz haqqımız olanı aldıq, haqqımız olanı aldıqdan sonra ortadakı edilmiş vəhşilikləri göstərə bildik və məs e, haqqımız olanı aldıqdan sonra da Ermənistan hələ də terrorist əməllərinə davam etmiş olması və bu minalamış xəritələr onu tələb etməyimiz və verməmələri bu da terrorizmin bir davamı idi. Və bu gün məcbur olub artıq xəritələri də verirlər. Bunun davamında mütləq sürətlə gələcək. Rusdan mənim ümidlə mina xəritələrinin əldə edilməsi 10 minlərlə vətəndaşın həmçinin də mina təmizləyənlərin həyatının təhlükədən xilas olunması deməkdir. Bu baxımdan e, yanaşsaq, e, bəs e, kommunika yani bölgədə kommunikasiyaların açılmasına hansı e, dividendləri qazandıra bilər? Bu gün bu ərazilərdə minalanmış ə, ə, ərazilərin olması bu sadəcə Azərbaycan vətəndaşı üçün deyil, eyni şəkildə əgər kommunikasiyalar açılacaq olarsa bu tənrə qarası Ermənistan Respublikasının vətəndaşları üçün də bir təhlükə olacaq. Və eyni şəkildə bölgədə xidmət edən sülhməramlı qüvələr üçün də bir təhlükədir. Yəni bu axtaşır orda sülhməramlı qüvələr də minalara düşür. Hı -hı. Və bu gün bölgədə baxmayaraq ki, bu gün müəyyən siyasi çətinliklər çıxarsalar da ki, zamanla onlar da bir vətəndaşlığını qəbul edəcəklər. Erməni mənşəli əhalilər, insanlar var orada yaşayırlar. Bu hər kəsə e, yəni bir şəkildə fəsad törədir və bu fəsadın bir səbəbi var, terrorist Ermənistan dövləti. Və biz bunu rahatlıqla artıq bəyan edirik, hər kəs bilir ki, bu dövlət sadəcə terrorizmlə məşğul olur. Burada ordudan söhbət gedə bilməz, burada dövlətçilikdən söhbət gedə bilməz. Və zətən orada gedən siyasi gedişat bu günkü siyasi gedişat tonunu göstərir. Yəni ki, hakimiyyətin necə əldəyişməsi, bundan sonraki hansı təhlükələri yaşaması Bu Ermənistan dırnaqları səy Ermənistan ordusu ilə terrorist qruplaşmalarıdır da dövlət arasındakı bağların kopuq olması, Ermənistan siyasi iradəsinin göstərişi olmadan, hətta onun nəzarəti, ondan nəzarətə çıxmış şəkildə vaxtaşırır və müxtəlif istiqamətlərdə onların bir şəkildə təcavüzlərə davam etmiş olması və bu bütün dünyaya artıq açıqdır. Yəni burada artıq dövlətçilikdən söhbət gedə bilməz. Burada bir xuntadır və bu nəsuini şəkildə bir dövlət olaraq yaradılmağa çalışılıb, amma üstündən 200 il keçsə də hələ də dövlət ola bilməyiblər. Və buna baxmayaraq ərazilərini hələ də genişləndirmək istəyirlər. Və bu iddialar həm Azərbaycanın qarşı var, həm Gürcistanın qarşı var, hətta Rusiyanın qarşı var, Türkiyənin qarşı var. Və belə bir e, artıq bütün bunları bir şəkildə maşa olaraq istifadə edənlər belə artıq bu nəzərəcə təhlükəli bir e, bir xunta olduğunun fərqindədirlər. Ruslan Medvedev də Ermənistan Füzuli və Zəngilan rayonlarının 92 min tank və piyada əlehinə minalarına dair xərtəsini verməklə Azərbaycanın nə qədər zaman qazandırır. Yəni biz vaxt baxımından nə qədər e, belə deyib də qavağa düşə bilərik, düşmüş oluruq daha doğrusu. Belə deyim, bu 92 min ciddi bir rəqəm deyil. Bunun davamı gəlməlidir ki, bundan əvvəlki rəqəm də Ağdam sökmətinə verilmişdi. Bu ümumi ərazilərin faizinə, yüzdə faizinə vurulursa çox cüzi bir faizdir. Çünki o ərazidə bu ə, Azərbaycan ordusundan, Azərbaycan dövlətindən, dövlətçiliyindən olan boğulmuş bir qorxu və onlar qanunsu olaraq o bölgələrdə olduqları üçün ciddi şəkildə hər bir qarışı minalayıblar. Və buna nisbətdə bu elə bir güclü bir faiz nisbət deyil. Amma bütün bunlara baxmayaraq bu bir informasiyadır, bir kəşfiyyat məlumatıdır və bu informasianın bizdə olmuş olması təbii ki, prosesləri katalizator olaraq sürətləndirəcək ə diyərdim ki, bugünkü nisbətlə görə bu şəkildə davam edədlərsə, verədlərsə, və ən azı 1.30-30 nisbətdə o zamanı azaltmış olacaq. Bir də bu, e, minalar Ağdamdan sonra bildirilir ki, daha çox e, Zəngiləndə və Füzolidə basdırılıbdı. E, ümumiyyətlə sizə görə, siz necə düşünürsüz? Niyə görə Ermənistan xüsusilə həmin məkanları hədəf seçib daha daha çox və deməzəm ki, sadəcə Zəngiləndə və Füzulidə bu şimalda Ağdam istiqamətində olsun, Ağdağ istiqamətində olsun, Suqovşan istiqamətində olsun. Yəni bu Xocavəndin hər bir qarışında olsun. Bu olub. Sadəcə olaraq Füzuli və Zəngilan istiqamətində cənubdan daha, velə e, deyim, onların daha çox təhlükə gözlədiyi istiqamətlərdən biri olub təbiəti. Və ardınca ki, Ali Başkomandanın da qeyd etdiyi kimi, onlar 5-6 müdafiə xətləri qurublar, müdafiə rayonları qurublar bu müdafiə rayonlarının ilərisində bunlar bu şəkildə minalanmış sahələr qrupları. Bu minalanmış sahələr bəli bu günləri biz ora nə yəni bunun özü də bir başqa bir heyratamiz məqamıdır ki, bu minalanmış sahələrin olmasına baxmayaraq yıldırım sürətindən bizim süvari qələrimiz o ərazilərdən bu qət etdi və düşmənin dəriniyə qədər sızdı və torpaqları azad etdi. Və bu gün daha bütün bunlara baxmayaraq yəni niyə məs bunlar Fizuli, Zəngilan, Qubadlı bu istiqamətlərə, bu istiqamətlərə diqqət yetirsək ki, e, daha çox, e, yəni ki, araz kənarı deyək, daha çox düzəngah e, ərazilər də var və e, bu düzəngah ərazilərdə min alma məsahələri olmasından daha daha çox məqbuldur ki, ki, bizim bir şəkildə zirehli texnikalarımızın, tanklarımızın irəliləməsinə əngəl törədə bilsinlər. Hə biz də təbii ki, o bölgələrdə zirehli texnikalarla bu məsafələri qət etmədik. Oranı müqəttədən bizim Azərbaycan əskəri oldu, Azərbaycan xüsusi təyinatları oldu və bizim hərbi hava qüvvələrinin şücurluğu oldu ki, biz tez bir zamanda düşmənin dərnliyinə qədər sızab bildik və düşməni bərtaraf etmiş olduq. Ərəsova müəllim, bildiyim qədərilə siz ə, həmin o ərazilərə, yəni söhbət Qarabağdan gedir. Ümid edirəm yaxşı bələdsiz, çünki bir daha doğrusu Aprel döyüşlərinin iştirakçısısınız. Ümid edə bilmək istirdim, bu gün Füzuli Azərbaycan üçün hansı formada, yəni nə dərəcədə strateji baxımdan əhəmiyyətlidir? Çünki yəni, əgər o ərazilərə baxsaq, bu ərazilərə baxsaq, Füzuli o bölgəyə gedən bir açılan, o bir qapıdır. Eyni şəkildə, necə ki ağdan bir qapıdır, e, canımız qəməndə də Füzuli bir qapıdır. Və Füzuli-nin məhz Füzuli istiqamətindəki bir yarma hərəkətindən sonra biz düşmənin dəriniyə qədər sıza bildik. Və bu günləri Füzulidən eyni şəkildə Füzulidən də bir də bir qədər də şimala irəliləyərək bu Hadrut kəsəbəsinin azad olunması və Hadrut kəsəbəsinin azad olunmasından sonra artıq bu döyüşlərin miqdadının necə dəyişildiyi bu məsələlər var və məhz Füzulünün e, bir şəkildə bizim tərəfimizdən azad oluna bilməsi belə çox bir çətin məqam idi. Çünki orada bir sıra ciddi stekan qulluq qurluları var idi, döyən müdafiə rayonları var idi. E, və bu günləri e, o mənada həm e, taktiki olaraq, həm strateji olaraq Füzuli önəmlidir ki, məhz vizulidə, e, bu günləri biz Füzuldə bu şəkildə, yəni ki, hava limanında artıq onun ikincisini tikilişinə də başlanıb. E, yəni əhəmiyyəti var Azərbaycanlı. Bu yaxınlarda bilirsiniz ki, Kəlbəcərin susuzluq kəndində jurnalistlər və deməli Kəlbəcərin icra nümayəndəsi minaya düşərək həlak oldular. Kəlbəcəri də bu minaların çox olduğu siyahıya, həmin rayonların siyahısına salmaq mümkündür. Yox, bütün istiqamətlər bizdə bu şəkildə siyahıya alınacaq. Bütün istiqamətlərdə bu gözlənildi, amma məhz e, Ağdamın, Kəlbəcərin və Lachının tərk edilməsi üçün o sərf və onlara verilmiş o zaman çərçivəsində bunlar aşkarana bir şəkildə minalama bu bitələlərinin qurulması işlərini gördülər. Hətta bir sıra evləri yandırdılar. Yandırmadıkları evlərin içinə eyni şəkildə tələlər qurdular. Qəbir sanlıqların ətrafına minaların döşənməsi və bu gün nədən bəs edirik? Deyirik ki, müdafiə xətti, müdafiə rayonları. Müdafiə rayonlarının ilərində, ətrafında minalanmış ərazilər bu boşa düşləndir. Yəni ki, bir şəkildə bunlar qonşu olaraq yerləşdilər, müdafiə xətləri qurdular, müdafiə rayonları qurdular, əraziləri minaladılar. Amma bunu biz gedib bu günləri Kəlbəcər olsun, Ağdam olsun, Laçın olsun, əgər məzarlığın ətrafı minalanırsa artıq ə, və ya o da bir şəkildə müdafiə rayonuna aidət olmayan yaşayış məntəqəsinə gedən yollar minalanırsa, ə, bu deməkdir ki, bunlar artıq qəsdlə edilmiş və hətta bizim o insanlıq yəni e, ona yanaşdığımız, onlara verdiyimiz vaxt ərəfəsində qoyulmuş minalardır. Və bundan başqa da bundan də ötdə bir ki, bu e, erməni e, terrorist qruplaşmaları yaxalandı. Hansı ki, bu 6 nəfər. Onlar da məs ərazilərimizə keçid edib bu şəkildə yenə yəni, minalama işlərinə davam edirlər. Öz terrorizm əməllərinə davam edirlər. Yəni bu bunun hamısı bir terrorizm nümunəsidir. Bu e, konvensional müdafiə olunan qoşun növünün, ordunun fəaliyyəti sahəsi deyil. Və bunu edənlər də bu Ermənistan silahlı qüvvələri, mənsubları ola bilər, terrorist qruplaşmalar ola bilər və hətta orada yaşamış, qanunsu olur yaşamış sakinlər ola bilər ki, və biz nəticəsində bir nəticədə bizim jurnalist şəhidlərimiz oldu. Minaların basdırılması məsələsində beynəlxalq təcrübə nə deyir? Ümumiyyətlə beynəlxalq təcrübədə piyada əleyhinə minaların istifadə edilməsi qadağandır. Mm -hmm. Bu bir məna ilə olaraq və bundan başqa tank eləyi ilə minalar və yaxud da istə r piyada eləyinə minalar basdırılacaqsa, burada əgər konvensional bir döyüşdən gedir söhbət. Amma burada ə, baxsaq, Azərbaycan torpaqlarıdır. BMT-nin qətnamələri var. Bu torpaqlar qanunsuulara zəbt edilib. Bu zəbt edilməyə baxmayaraq, bu vaxt hələ-hə də bunlar yenə qanunsuz əməllərə davam edirlər. Daha sonra Azərbaycan 30 il bunları bir şəkildə bütün dünyanın diktəsi ilə ki biz ancaq bunu sülh yolu ilə həll edərk diye 30 il səbir edir. 30 ildən sonra biz müharibə ilə bu əraziləri azad etmiş oluruq və nəticə itibara azad etdikdən sonra Ermənistanın yenə yəni, revançi fəaliyyətlərinə davam etməsi, vaxtaşırı terrorist qruplara ərazilərimizə keçirməsi və minalama işlərini görməsi. Bu beynəlxalq təcrübədə bunun bir adı var, bu terrorizmdir. Bunu çox uzağa getməyə ehtiyacı yoxdur. Türkiyə nümunəsi var. Hansı ki PKK bir zamanlar Türkiyədə kəndlərə, ərazilərə bu şəkildə Türkiyənin şərq, cənub ixtisalı ətdə ərazilərə sızaraq, şəhərlərdə minalama işləri bu bit ucaları basdırırdılar və Türkiyə nə etdi? Artıq bu işləri bir zamanlar ordu ilə həll edirdi. Sonra vaxtı ki, ordunun yanaşması fərqlidir. Bunu Daxili İşlər Nazirliyi həvalə olundu. Daxili İşlər Nazirliyinin və ordunun səyləri ilə məsələlər çözüldü və nəticədə bu günləri PKK fəaliyyəti varmı Türkiyə çərçivəsində yox. Türkiyədən kənarda kamplar quraraq vaxtaşır yenə sızmalar edirlər. Bu gün Türkiyə də on qarşını almaq üçün ney edir? Türkiyə ilə sərhəd olan işte, İraqla Suriya ilə o ərazilərdə onların kamplarını aşkar edir və darmadağan edir. Və beynəlxalq normativ çərçivəsində bu terrorizm olduğuna görə nə buna İraq qarşı dura bilər, nə Suriya qarşı dura bilər. Türkiyə öz haqqı olanı edir oralara. Biz də Azərbaycanda gözlənilən budur. Bu gün bizim ərazilərimizdə zamanla terrorist kampları var idi. O terrorist kampları biz aşkarladıq, darmadağan etdik. Hal-hazırda o bölgədə sərhədlərimiz delimitasiya olunur. Dövlət Sərhəd Xidməti orada xidmətini qurur. Daha da dərindlikdə Dövlət Təhlükəsizlik Xidməti və Daxili İşlər Nazirliyi öz fəaliyyətlərini qurur. Ordumuz təkindləşdirmə işlərinə davam etməklə yanaşı yenə bir şəkildə Daxili İşlər Nazirliyi və Dövlət Təhlükəsizlik Xidmətinin fəaliyyətinə bir şəkildə yardım edir və bunun davamda ola biləcək məsələ nədir? Əgər bu şəkildə Ermənlilər davam edərlərsə, sızma və sərhədlərimizi pozma hallarına biz artıq Ermənistanın ərazisində, ərazisində olan, Dırnaqarası əyrəməsinin arasında olan terrorist kamplarını aşkarlamalıyıq, onları darmadağın etməliyik. Bu dünya praktikasıdır və bu praktikanın da, belə deyim, bu indiyə qədər ərazimiz minalanıb və bundan sonra da ərazilərin minalanmaması üçün biz mütləq sürətlə bunu etməliyik. Təşəkkür edirəm Ruslan müəllim. Gəldiyiniz üçün və suallarımıza cavablandırdınız. Siz sağ olun. Biz Ermənistanın Füzuli və Zəngilan rayonlarında bastırdıqları mina xəritələrinin Azərbaycana verilməsini müzakirə etdik. Studiyamızın qonağı isə hərbi ekspert Ruslan İmamquliyev idi.